Lelo partiyasının Marneuli qərargahında qadın seçicilər ilə görüş keçirilmişdir. Görüşdə Lelo partiyasının liderlərindən olan millət vəkili Ana Natsulişvili, partiyanın Kvemokartli üzrə nümayəndəsi Agil Mustafayev, qadın seçicilər və media nümayəndələri iştirak etmişdir. Görüş zamanı qarşılıqlı fikir mübadiləsi aparılmış, partiyanın gələcək planları barədə qadın seçicilərə məlumat verilmiş və əhali arasında mövcud problemlər barədə müzakirələr aparılmışdır. Görüş zamanı çıxış edən Lelo partiyasının liderlərindən olan Ana Natsulişvili, Gürcüstanda mövcud olan ən böyük problemlərdən işsizlik məsələsinə nəzər yetirmiş və gənclərin Gürcü Arzusu partiyasının apardığı siyasətə görə işsiz qalaraq ölkəni tərk etdiklərini bildirib. Bugünkü görüşün əsas məqsədi yerli əhaliyi güclü Gürcüstanın baxışları ilə tanış etmək və bir çox problemləri və kədəri olan Gürcüstan vətəndaşları üçün, o cümlədən Marneuli əhalisi üçün təklif etdiyimiz çıxış yolları barədə məlumat vermək idi. Sözü gedən problemlərin həlli yolu sadəcə 26 oktyabr tarixində hakimiyyətin dəyişməsidir. Əgər hakimiyyət dəyişməsə, insanları narahat edən məsələlər və şəxsi problemlər həlli yolunu tapmayacaq. Ona görə də ilk öncə mən onlarla vətəndaşın problemini, narahatlıqlarını və görüşlərini dinlədim. Daha sonra bizim planlarımız barədə işsizlik probleminin həlli yolu, pensiya probleminin həlli yolu barədə onlara məlumat verdim. Düşünürəm ki, çox məhsuldar bir görüş oldu. İki tərəfli fikir mübadiləsi aparıldı və razılıq əldə oldu ki, 26 oktyabr böyük dəyişikliyin günü olacaq. Demək olar ki, Kvemokartli bölgəsində ilk dəfədir ki, siyasi partiyalar bizim azərbaycanlılar, ümumiyyətlə bu regionda yaşayan qadınlarla görüşürlər. Bugünkü görüşümüzün məqsədi də ilk bir görüş idi ki, bizim regionda yaşayan qadınların, qadınlarımızın, anabazılarımızın problemlərindən birbaşa olaraq partiyamızın qadın lideri maraqlansın, partiyamızın qadın lideri onlarla belə deyim, bu problemlərin həll yollarında müzakirələr aparsın və görüş bunun üzərində keçdi və çox gözəl də bir görüş keçdi. Qarşılıqlı görüş keçdi. Demək olar ki, bütün iştirakçılar prosesə qoşuldular, qarşılıqlı dialoq şəklində görüş keçirdi və parlamentin üzvü Anna xanım da bizim qarşımda duran proyektimizlə, layihələrimizlə, görəcək işlərimizlə bağlı bizim vətəndaşları tanış etdilər.